Mənim evimdən keçən il noyabrın 1-də oğurluq hadisəsi baş veribdi. Oğurlar tapılıb, oğurluqlar subuta yetirilib, əşyaları kimə satdığına kimi tapılıb, müstəntiqin deyib ki, tapmışıq hansını. Mənim işimə nətər baxılır ki, mənim işim gedə-gedə təkrar 2 dəfə mənim evimdən oğurluq hadisəsi olubdur. Kanalımıza müraciət edən Yevlax rayon sakini Aysel Süleymanlı deyir ki, 2021-ci ildə onun yaşadığı mənzildən oğurluq edilib. Oğurlar tapılsa da onun işinin davam etdiyini deyiblər. Əlavə edir ki, onun işinin araşdırılması gedərkən evindən 2 dəfə oğurluq edilib. Şikayətçi kanalımız vasitəsilə Daxili İşlər Naziri Vilayət Eyvazova müraciət edərək, İşinə düzgün baxılmasını və dəymiş ziyanın ödənilməsi üçün ona yardım edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən işidək. Yevlax rayonunda yaşayıram. Müraciətim buradan adiyyəti qurumlaradır. Daxili İşlər Naziri Vilayət Eyvazovadır. Mənim evimdən keçən il noyabrın 1-də oğurluq hadisəsi baş veribdi. Oğurlar tapılıb, oğurluqlar subuta yetirilib, əşyalar kimə satılma kimi tapılıb, müstəntiqim deyib ki, tapmışıq hamısını. Amma mənim işim 4 aydır gedir. Nə vaxt 4 aydır, nə vaxt şöbəyə gedirəm, ərizə yazıram, dəfələrlə müraciət edirəm, nə oldu, nə oldu? Deyirlər ki, işinizə baxılır, işiniz gedir. Mənim işimə nətər baxılır ki, mənim işim gedə-gedə təkrar 2 dəfə mənim evimdən oğurluq hadisəsi olubdu. Mən rəisin köməkçisi Fikrət müəllimin qəbulunda oldum. Fikrət müəllim mənə dedi ki, dedim ki, rəisin qəbuluna girmək istəyirəm. Rəis mənim işimi nəzarətə götürsün, baxsın, mənə dəymiş zərər ödənilsin. Deyib ki, rəisin qəbuluna belə cüzi şeylərdən ötəri girmək olmaz. Nətər yalnız cüzi şey? Mənim evimin bütün əşyaları gedir. Bütün tok sisteminə kimi söküblər. Lambirinin söküblər, televizorumun bütün əşyalarının hamısını aparıblar. Deyir ki, cüzi bir şey. Onlar üçün cüzi bir şey olar. Amma mən günü 15 manata işləyən adamım. 2 az yaşlı uşağım var. Onlara baxıram. O əşyaları mən nə zülümdən almışam ki? Bu deyir ki, cüzi bir işdən ötər. Rəisin qəbuluna girə bilmərsiniz. Kərim müəllim mənə deyir ki, oğrunu deyir, tapmışıq, nə olsun, 5-10 sutka verəcəyik ona. Yatıb çıxacaq, sənin də əşyalarını ödəməyəcək. Bu hansı qanunda yazılıbdır ki? Oğrunu tapasam, 5-10 sutka verəsən, sonra da mənə dəymiş zərəri ödəməyə. Mənə maraqlı deyil onun tutulması. Mənə maraqlıdır ki, oğru tapılıb, əşyaları kimə satdığı tapılıb, mənim əşyam qaytarılsın. Mənim işimə baxılmır, mənim işimə baxılması, dəqiq araşdırılması barədə sizdən artıq dərəcədə xahiş edirəm ki, mənə köməkli yeriyəsiz, mənə dəymiş zərər ödənilsin.